Hörmətli sədr, əziz həmkarlar, dəyərli Bahar xanım, gender bərabərliyinin təminatı haqqında qanunun tələbinə müvafiq olaraq Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Milli Məclisə təqdim etdiyi məlumat kifayət qədər peşəkar, əhatəli hazırlanıb və bizə aidiyyəti sahədə hesabat dövrü üzrə mənzərəni görməyə tam imkan yaradır. Gender bərabərliyinin təmin edilməsi ilə bağlı dövlət siyasətinin əsas istiqamətləri fonunda təhlil etsək, məlumat dövrü üzrə gender bərabərliyinin təmin edilməsi üçün normativ hüquqi bazanın formalaşdırılması, təkmilləşdirilməsi və inkişaf sahəsində əməli fəaliyyət, ələxüsus bu istiqamətdə Dövlət Komitəsinin parlamentlə səmərəli əməkdaşlığı çox aydın formada müşahidə olunur. Bu mənada öncədən qeyd edim ki, məlumata müsbət mövqeyimi ifadə edəcəyəm. Hörmətli həmkarlar, hamımız xatırlayırıq ki, möhtərəm prezident ötən ilin fevralın 14-də elə bu zalda andişmə mərasimində bəyan etmişdi ki, biz vətən müharibəsi və terror tədbirlərində elə daşları tərpətmişik ki, bizdən əl çəkməyəcəklər. Təbii ki, hərb və diplomatiya masasında artıq gücümüzü, daha dəqiq desək, cənab İlham Əliyevin gücünü görüblər. Bu mənada açıq hərbi siyasi eskalasiyaya cəsarət etməsələr də bizə münasibətdə ideoloji hücumlar aktivləşib. Xüsusən milli və ayrı dəyərlərimiz məqsədli formada hədəfə çevrilib. Çox təəssüflər olsun ki, reyting xətrinə bəzi media strukturları da bu prosesdə sosial layihələr adı altında istəmədən belə həmin ideoloji risklərin daşıyıcılarına çevrilir. Düzdür, cənab İlham Əliyevin rəhbərliyi altında Ulu Öndərin Azərbaycançılıq ideologiyası əsasında yetişən gənc nəslin ideoloji təsirlərə məruz qalması asan məsələ deyil. Lakin etiraf edək ki, gender, ailə, uşaq məsələləri kifayət qədər həssas məqamlardır və bu istiqamətdə profilaktik tədbirlər zəruridir. Bugün cəmiyyətdə bir sıra hallarda daha çox sahəvi məsələləri, məsələn, boşanma, selektiv doğuş, aliment kimi məsələlərə fokuslanır. Əlbəttə, bunların hər biri önəmli məsələlərdir. Lakin bu problemlər elə qaldırılmalıdır ki, populist materiala çevrilib, problemin aradan qaldırma üsulu problemin özündən daha çox zərərə gətirib çıxarmasın. Çünki çox təəssüflər olsun ki, gender bərabərliyinin təmin edilməsi bir sıra hallarda zərərli dəb formatında milli və ailə dəyərlərinin təməlinin zədələnməsinə gətirib çıxarır. Hətta başqa ölkələrin nümunəsində görürük ki, bir sıra hallarda müəyyən dəyərləri sıradan çıxarır. Sevindirici haldır ki, Azərbaycanın aidiyyəti orqanları məsələyə kifayət qədər ayıq, korrekt yanaşma nümayiş etdirməyi bacarır. Digər tərəfdən açıq deməliyik ki, Azərbaycanda bu sahədə köklü bir problem yoxdur. Qərb ailə modeli bizim üçün etalon model deyil. Avropa ailə modelinə uyğun olmayan ailə hələ problemli ailə demək deyil. Əksinə əminliklə deyə bilərik ki, Azərbaycanın özünün ailə modeli ən sağlam və ən doğrusudur. Azərbaycan valideynindən övladına qarşı Skandinaviyalı kimi davranmaq tələb etmək olmaz və kiməsə oxşamadığımıza görə, yaxud kimisə örnək almadığımıza görə hesabatlara düşməkdən çəkinməməliyik. Sevindirici haldır ki, mövcud məlumatdan və ötən dövr üzrə fəaliyyətdən də göründüyü kimi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bu məsələdə cəsarətli və ən əsası milli davrana bilib. Habelə eyni ruhu qorumaqla gender bərabərliyinin təmin edilməsi üçün dövlət proqramlarının hazırlanması və həyata keçirilməsi, gender bərabərliyi mədəniyyətinin təbliği sahəsində önəmli nailiyyətlər var. Bu mənada mən Bahar xanım və rəhbərlik etdiyi qurumun əməkdaşlarını təbrik edirəm. Fəaliyyətlərini təbii ki, yüksək qiymətləndirir və cali məlumata dəstəyimi ifadə edirəm. Çox sağ olun.